Məhz bu günlərdə Paşinyanla Türkiyə prezidenti Erdoğanın arasında telefon danışığı və bu telefon danışığının məzmunu qətiyyən təsadüfi deyil. Türkiyə artıq bir neçə aydır ki, israrla hər iki tərəfi bu sülh sazişini bir an öncə imzalamağa çağırır. Yadınızda var, aylar öncə deməli Azərbaycan-Ermənistan sərhədində tez-tez atəşkəsin pozulması halları olanda o zaman görüşlərin birində İlham Əliyevlə görüşdə birbaşa briefing zamanı Erdoğan bir daha Azərbaycan-Ermənistan sərhəddində atəşkəsin pozulması hallarını görmək istəmişdi. Yəni bu qədər belə açıq mövqe ortalığa qoydu. Türkiyə maraqlıdır ki, artıq Cənubi Qafqazda sülh dövrü başlasın. Çünki onlar yaxşı başa düşürlər ki, biraz əvvəl mənim danışdığım həqiqətlər, onlar yaxşı başa düşürlər ki, bundan sonra olacaq savaşlarda Azərbaycanın əldə eləyəcəyi bir şey olmayacaq. Bizim, bax düşünün, hər kəs özünə bu sualı versin. Bundan sonra yeni bir savaş olsa Azərbaycanla Ermənistan arasında biz nə qazana bilərik? Bizim qazanma şansımız yoxdur. Ən yaxşı halda tutaq ki, məsələn, biz gedib Ermənistanın BMT tərəfindən tanınmış ərazilərindən hansısa bir hissəni tutsaq, bu çox ağır fəsadlara gətirib çıxarda bilər, bizə qarşı ağır beynəlxalq sanksiyalara gətirib çıxarda bilər və biz haqlı ikən haqsız duruma düşərik və nəinki müharibənin hərbi fəsadlarını yaşayaraq, itkilərini yaşayaraq, üstəlik də siyasi baxımdan təcrid olunmuş ölkəyə çevrilərik. Ona görə də Türkiyə dövlətçilik təcrübəsi olan, regional böyük bir dövlət idarə edən bir komanda tərəfindən idarə olunur və onlar başa düşürlər ki, bu savaş Azərbaycana və Türkiyəyə artıq yeni bir savaş heç nə qazandıra bilməz. Əksinə, sülh bizə qazandırar. Necə qazandırar? Əgər Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalansa, deməli biz hamımız görürük ki, Paşinyan fürsət axtarır ki, Ermənistandan Rusiya qoşunlarını çıxarsın. Rusiya qoşunları Azərbaycandan çıxıb, Ermənistandan da çıxacaq. Və beləliklə, Cənubi Qafqazda Rusiyanın nüfuzuna sarsıdıcı zərbə dəymiş olacaq. Daha bir də heç vaxt mənim düşüncəmə görə bərpası mümkün olmayan bir zərbə dəyəcək. Bəs əvəzində kimin mövqeyi regional dövlətlərdən güclənəcək? Əlbəttə ki, Türkiyənin. Türkiyə Ermənistanla sərhədlərini açacaq, Ermənistanı özü ilə ticarətə cəlb eləyəcək, Ermənistan regional əməkdaşlığa cəlb olunacaq, orta dəhlizə cəlb olunacaq və burada qaynayıb qarışacaq Rusiyanın daha nəinki indi gələcəkdə də 5-ci kolonu olmaq, sateliti olmaq, maşası olmaq funksiyasını itirəcək. Kim qazanacaq? Azərbaycan və Türkiyə qazanacaq. Sülhdən yana olanlar qazanacaq. Türkiyə bunu dərk edir. Ona görə də hər iki tərəfi Paşinyanla da danışanda, İlham Əliyevlə də danışanda hamını sülhə çağırır israrla. İndi isə əlbəttə ki, mən təsadüfi hesab eləmirəm ki, Türkiyə məhz o mesaj verir ki, Ermənistanla münasibətlərin normallaşmasına heç bir ön şərt irəli sürmədən razıyıq. Bəli, bu Azərbaycana mesajdır. Çünki bizim konstitusiyayla əvvəl, biraz əvvəl danışdığımız məsələ müəyyən mənada ön şərtə nəzərdə tutur. Konstitusiyayla bağlı referendum olmalıdır, referendum olmasa sülh sazişi olmayacaq. Çünki Türkiyə sanki bizə deyir ki, yaxşı, Ermənistanın qanunvericiliyində elə bizə qarşı da təhdid var. Götürüb Türkiyənin ayrılmaz parçası olan ağrı-dağrı salıblar gerblərinə ki, bura bizim torpaq. Neyiniyək? Biz deməli o gerbi dəyişməyənə qədər Ermənistanla normallaşmaya getməyək. Biz normallaşmaya gedəcəyik, Türkiyə belə düşünür. Biz normallaşmaya gedəcəyik. Paşinyan və Ermənistan hakimiyyəti bütövlükdə Rusiyanın tam kontrolundan çıxacaq. Qərbə qapı kimi Türkiyədən istifadə edəcək və ondan sonra istər-istəməz məcburdur ki, gerbi də dəyişəcək, konstitusiyanı da dəyişəcək, bir daha Türkiyə və Azərbaycanla düşmənçiliyə getməyəcək, bunu başa düşəcəklər. Və ona görə də hesab edirəm ki, Türkiyənin bu mesajı bizim tərəfimizdən də nəzərə alınmalıdır. Və burada bizim almalı olduğumuz başqa bir mesaj da var. Bu mesajı da biz Paşinyandan almalıyıq. Əziz həmvətənlər, burasına çox diqqət edin. Bax, bir sual öncə mən Azərbaycan-Fransa münasibətlərindən danışırdım ki, biz Fransa ilə bu gərginliyi dırmandıra-dırmandıra gedib o müharibə həddinə qədər qaldırmalı deyilik. Baxın, indi nə olsun ki, biz hələ də rəsmən düşmən vəziyyətindəyik. Düşmənin də bəzi ağıllı hərəkətlərini görüb ondan nəticə çıxarmaq lazımdır. Yaxşı, Türkiyə Azərbaycanın daha bir mənalı müttəfiqi deyilmi? Türkiyə Azərbaycanla sıx müttəfiq olar, yoxsa Fransa Ermənistanla? Təbii ki, Türkiyə. Günlərə qədər Fransa ümumiyyətlə tərəfsizliyi nümayiş etdirməyə çalışırdı. Minsk qrupunda həmsədirliyi almaqdan ötürü
tərəfsizliyi nümayiş etdirirdi və ümumiyyətlə çalışırdı ki, Ermənistanla heç bir müttəfiqlik münasibətinə getməsin. Türkiyə belə ola bilərmi? Xeyr. Azərbaycanda görür neçə hökumət dəyişib. Türkiyədə neçə hökumət dəyişib, amma Türkiyə hər zaman Azərbaycanla ayrılmaz müttəfiqdir. Amma Ermənistan bizim bu dərəcədə sədaqətli müttəfiqimizlə sülh həll eləməyə istəyir. Baxın, ha, özü də 2-ci Qarabağ savaşında Türkiyə bizim yanımızda olan kimi, Fransa Ermənistanın yanında olub, yox. Buna etiraf eləmək lazımdır. Türkiyənin bizə dəstəyi daha bir mənalı olub, daha təsirli olub, elədirmi? Amma buna baxmayaraq, Ermənistan Türkiyə ilə bu düşmənçiliyi davam eləyək, dırmandıraq, gedək Türkiyənin daxilində separatizmi tapaq haradasa, onu gücləndirək, onu eləmir. Niyə görə? Çünki başa düşür ki, heç Azərbaycanla düşmənçiliyi davam elətdirə bilmədi. Bu boyda Türkiyə onun niyə düşməni olsun axı? Türkiyə ilə düşmənçiliyi necə qaldıra bilər bu balaca Ermənistan? Azərbaycan da o cür yanaşmalıdır ki, biz əgər Ermənistanla düşmənçiliyi bu qədər baxalıya bizə mal oldusa, Ermənistan əlbəttə Azərbaycan deyil, bizim gücümüz çatdı o düşmənçiliyi qaldırmağa. Amma görün, nə qədər baxalıya bizə mal oldu. Amma Fransa ilə biz niyə görə, deməli, bu dedim-dedi yarışmasına girməliyik? Biz nədir, bula meyxana yarışmasına keçmişik? Hara qədər gərginləşdirə gedəcəyik? Baxın, deməli, Ermənistan Türkiyə ilə sülh axtarır. Deməli, bu bizim üçün də mesajdır ki, biz də hansısa bir formada Ermənistanın müttəfiqi ilə biz də yola getməyin yollarını axtarmalıyıq. Mən başqa bir məqamı da yada salmaq istəyirəm. Həmin bax bu Macronla birinci münaqişə Türkiyə Prezidenti Erdoğanın arasında olub. Macron demişdi ki, NATO-nun beyni artıq işləmir. Erdoğan da NATO-nun təəssübünü çəkərək demişdi ki, NATO-nun beyni işləyir, Macronun beyni işləmir. Böyük bir qarşı durum oldu arada. Amma sonra nə oldu? Deməli, bir neçə il böyük bir gərginliyi yaşandı. Həmin o bir neçə ilin ərzində Fransa Yunanistanı möhkəm gücləndirdi, Misirlə çox ciddi əlaqələr yaratdı. Digər Türkiyəyə dost olmayan dövlətlərlə, o cümlədən Kipirlə xüsusi əlaqələr yaratdı. Orada böyük bir ittifak qurdu Aralıq dənizində Türkiyəyə qarşı. Və Türkiyə başa düşdü ki, mən oturduğum yerdə NATO-nun içində güclü bir dövlətlə bu münaqişəyə niyə girmişəm? Və tədricən o normallaşmaya getdilər. Baxın, Türkiyə kimi böyük dövlət, bizim də haradasa, əslində qarantorumuz, bizim də arxalandığımız, güvəndiyimiz bir dövlət Fransa ilə o qarşı durmadan yayıldı və barışdılar. İndi kim qazandı? Türkiyə əlbəttə ki, qazanıb. Türkiyə indi rahatdır, F-16 proqramına da girib, Qərbin bütün texnoloji imkanlarından istifadə edir, Qərbin maliyyəsindən istifadə edir, artıq iqtisadiyyat dirçəlir. Hərbi sənaye kompleksi dünya bazarına çıxır. Türkiyə bunu öz təcrübəsində gördü ki, özündən daha üstün texnologiyası, elmi, iqtisadiyyatı, sərmayəsi olan qüvvələrlə qarşı durma xeyir vermir. Baxın, ona görə bunu da biz Türkiyənin mesajı kimi qəbul edə bilərik ki, bəli, qardaş Türkiyə bizə canı yanır, o bizi sülhə çağırır. Bizi müharibəyə kim təhrik edir? Bizi müharibəyə təhrik edir Rusiya. Azərbaycan hakimiyyətinin könlü xoş olsun, lap deyək ki, elə Fransada bir müharibəyə təhrik edir. Bəs qardaş Türkiyə bizi sülhə təhrik edir, niyə onları eşitmirsiniz? Niyə digərlərinin o müharibə təbliğatçılarının sözünü eşidirsiniz? Amma Azərbaycana hər zaman dar gündə sahib çıxan Türkiyə bu günləri sizi sülhə çağırır. Sıralarından 5000 şəhid vermiş xalq cəbhəsi deyir ki, indi dayanmaq vaxtıdır. Baxın, bu hökumətdə olanların əksəriyyəti qaçıb gizlənəndə, fərarını yeriyəndə cəbhəçilər səngərlərdə olublar, şəhid veriblər. Amma biz deyirik ki, artıq biz bütün işğal olunmuş ərazilərimizi azad eləmişik. İndi əlavə bir savaş, yeni bir savaş bizə mənasız içkidən başqa heç nə verə bilməz. Ona görə də Türkiyədən gələn bu mesajı doğru düzgün qiymətləndirmək lazımdır və sülh prosesini artıq uzatmaq düzgün deyil.